Rəhmətlik Vəfa müəllimin Vəfa müəllim kimi düşünməli, Vəfa müəllim kimi də dövlətə və xalqa xidmət etməlidir. Qısaca mən bunu deyəm. Xalq üçün geriyə qalırsınlar ki, xeyir getirsinlər. Cəmaat onu hiss eləsin ki, onların barəsində kimsə fikirləşir. Dövlətə qulluq eləməzlər. İkinci, dövlətin qoyduğu qayda qanuna hörmət eləməzlər. Elə də cəmaat üçün yaxşı olardı. Əgər qayda qanunlar əvət olsa, prezidentin verdiyi sərəncamlara, fərmanlara, Milli Məclisin qəbuladığı qanunlara riayət eləsələr, fərq yoxdur. Məmur olsun, adi vətəndaş olsun, onda hamısı üçün yaxşı olar. Eləməsələr xeyri yoxdur. Məncə xalqa xeyirli bir şeylər eləsələr daha yaxşı olar. Çünki hər hansı bir insan xalqın yadaşında qalmaq istəyirsə, yəni ki, xoş xatirələrlə qalmaq istəyir. Onun yaxşı barədə fikirlər qalsın istəyir öz haqqında. Buna görə də məncə xalqın tərəfini tutsa, onların sözünü dəstəkləsə, misal üçün, xalqa bu dəqiqə lazımdır, onların sözünü deyəcək biri, ictimaiyyətə sözünü deyəcək biri. Bunu bəzilər eşitmir, bəzilər xalqın sözünü eşitmir, amma yəni xalqın sözünü deyəcək biri lazımdır. Məncə, belə biri olsa daha yaxşı olar. Öz vəzifələrindən yəni, düzgün istifadə eləməlidirlər, yəni su istifadə eləməlidirlər məncə. Məncə belə, başqa yəni, qıraq iş görməməlidir, yəni öz işlərini yerinə yetişə daha yaxşı olar. Yəni, həyatda yerinə problemləri həll eləməkdə kömək eləməlidir, onlar daha yaxşı görürlər hər şeyi, bizə nisbətən onlar daha yaxşı bilirlər. Problemləri həll eləməkdə yol göstərməlidir, kömək eləməkdə. Məncə, rüşvət yığışdırmalı, başqa bizə müntizəm olmalı, yəni haqq olmalı, yəni haqq görməlidir hər bir şey. Dövlət məmuru xalqın gözünün qabağında olanda, xalqa yaxın olanda həmişə sevilir. Onun yaşayış standartlarında təbii ki, ziyalı standartlarına uyğun olmalıdır. Kəsin fərq olmalıdır. Kəsin var, həmişə cəmiyyətdə mənim verəklərdir. Bunanımız bunu. Bir də yəni bu may sistemi ümumiyyətlə ölçülü bir silah olmalıdır. Müəyyən sahələrdə bu qayda qanunda gözlənilir. Artıq bəzi məsələlərdə görüşürüz. Güz nazirliklərinin bugün maaşı Profesör Məllim Əyədinin maaşına kəsilir. Burada düşünürəm ki, bir balaca, tabiqələr görürlər.